İmam Zamanın 5 yaşında imamət eləyib. Buna hələm inana bilmir. Nəinki onları, mənim tələbələrimin çox inana bilmir. Bəzi tələbələr var, deyir ki, müəllim, amma 5 yaşında necə imam olmaq olar? Bunun cavabını deyəcəm. Və yaxud da ki, necə olar ki, bir imamdır, 1000 neçə yüz yaşı var. Və insanların içində gəzir, bəzən tanınır, bəzən tanınır. Və o, İmam Həsən Əskərinin övladıdır. Amma hələ də yaşayır və zuhur eləyəcək və bax, buna niyə iman gətirmirik? Yaxşı, cənnətə iman gətiririk, cəhənnəm. Cənnət görmüsən, yox. Cəhənnəm görmüsən, yox. Allah görmüsən, yox. Cin görmüsən, mələk görmüsən, yox. Amma iman gətirirsən. Məsələ bundan ibarətdir ki, insan zehni belədir ki, gördüyü bir şeylərin heç ümumiyyətlə onun barəsində alternativ görməyibsə, ona çox da müdaxilə eləmir, deyir, inşallah da ola bilər. Məsələn, deyirlər, cənnət var, hə. Cəhənnəm var, hə. Amma 5 yaşında uşaq necə böyüklər kimi idarə eləyə bilər? Əksini görüb axı bunun ki, 5 yaşında uşaq nəinki idarə eləyə bilər? O uşaqdır, heç nəyi başa düşmür. Əksini görüb. Axirətin əksini görməyib. Allahın əksini görməyib. Amma 5 yaşında uşağın əksini görüb. 1000 yaş olan adam görməyib, amma insanların tez ölümünü görüb. Ona görə də beyin algılaya bilmir ki, 5 yaşında uşaq neyi eləyəcək? Necə imamət eləyə bilər? Necə rəhbər ola bilər? Necə başa düşə bilər? Necə alim ola bilər? Yaxud da bir insan necə 1000 illər yaşaya bilər? Bunu beyin algılamır. Ona görə də biz iman gətirməliyik. Beyin algılamır onsuz da. Çünki biz eynisini görməmişik, əksinə əksin görmüşük. Ona görə də iman gətirməliyik, əzizlər. İçinizdə belə adamlar varsa iman gətirin. Necə İbrahimin oda atıblar yandırmayıb. Belə şey görmüsən sən? Yox da, amma iman gətirirsən də. Deyirsən, Allahdır da, hər şeyə qadirdir. Necə olur Musanın əsasının əjdəyə çevrildiyinə inanırsan, amma görməmsən, dəniz yarıldı, keçdilər, inanırsan, dağ yarıldı, Salihin dəvəsi oradan çıxdı. Bu şeylərə inanırsan, amma 5 yaşında bir uşağın böyük olduğunu, alim olduğunu, imam olub insanları idarə edə biləcəyinə niyə iman gətirmirsən? İman gətirməlisən. Başa düşmürsən, bildim, amma iman gətir. Çox şey başa düşmürsən. İbrahimin hadisəsini başa düşürsənsə, İsmailin hadisəsini başa düşürsən, yoxsa Musanın əsasının əjdəhəyə çevrildiyini başa düşürsən, Salihin dəvəsini başa düşürsən, başa düşmürsən çox şey. Başa düşmürük biz. Elə iman budur ki, ağlımız algılamadığı, gözümüzün görmədiyimiz, təcrübədən çıxmayan bir şeylərə inanasan da, iman budur. Görmədiyinə inanasan. Gördüyümə inanacamsa, bu nə imandır ki? Bu iman deyil ki. Həzrəti İsa'nın qeybdə olduğunu düşünən müsəlman İmam Zamanın qeybdə olduğunu anlaya bilmir və buna şəkk eləyir. Şiədən başqa heç kəs qəbul etmir, İmam Zaman əleyhissalam var və qeybdədir. Çünki beyni algılamır. Bəs necə oldu Həzrəti İsa'nı qəbul edirsən axı, beynin algılayır. Onu Quran deyir, ona görə deməli sən artıq araşdırman sən artıq düz deyil. Araşdırman yaxşı deyil. Bu barədə ya özün istəmirsən qəbul etməyə, ya da ki, anlaman üçün, qəbul etməyin üçün kifayət qədər araşdırmısan.